Yaz müəllim verilişimizin bu hissəsində iki məsələ var ki, biri bizim daxili auditoriyayla bağlıdır, ölkəmizlə bağlıdır. Mən bunu həmişə bir vətəndaş kimi, bir adi insan kimi və ilahiyatçı kimi həmişə narahat edir məni. İstəyirəm bu suala sizin vasitənizlə cavab verə və eyni zamanda tamaşaçılar da maariflənsin. Bu gün bəzən görürük ki, istər iftar süfrələrində olsun, istər ə, yas məclislərində olsun, bunlarda bir ənənə olaraq Quran-Kərim oxunur, Quran-Kərim tilavət edilir və Bəzən görürsüz ki, Quran-Kərim tilavət edilməsinə baxmayaraq, baxmayaraq ki, bir mərasimdir, deyini bir mərasimdir. Çox böyük haykı olur, dinləmə problemi yaşayırıq. Biz bu məsələnin mahiyyətinə varmadan, hansı kitabın oxunduğu, kimin sözünün deyildiyini mahiyyətinə varmadan müəyyən mənada bu ədəb və ərkan qaydalarına riayət etməkdə bəzən çətinlik çəkirik. Yəni insanlar bəzən yas mərasimində çoxdan da görmədiyi insanı görüb onunla söhbət fürsəti əldə eləyir və o söhbəti Quran-ı Kərim-in ayələrindən daha əhəmiyyətli hesab eləyir, təəssüf ki. Bu baxımdan bir mütəxəssis kimi özdə daima gündəlik həyatında Quranla iç-içə olan bir insan kimi istəyərdim. Sizin bu məsələyə münasibətinizə öyrənək. E, çox təşəkkür edirəm Ceyhun müəllim. Bu təbii ki bizi də narahat edən məsələlərdən biridir. Bir məqamı diqqətinizə çatdırmaq istəyirəm. Peyğəmbərimizin oxunuşu bəs nəyə əsaslanırdı? biz hər e, məsələdə peyğəmbərimizi özümüzə örnəy alırıq. Peyğəmbərimizin Quran oxuması 3 əsasə dayanırdı. Onun birincisi təfəkkürdür. Peyğəmbərimiz Quran oxuyarkən təfəkkür edərək oxuyurdu. Və biz hədislərdə rast gəlirik onun müəyyən ayələrə rast gəldiyində ağladığını e, nəql edirlər. Bəzi ayələrə çatdıqda təkbir gətirdiyini nəql edirlər. Bənzər ayələrə çatdıqda uzun uzun düşündüyünü nəql edənlər var. Yəni peyğəmbərimiz ilk öncə bizi təfəkkürə dəvət eləyir. Eyni zamanda peyğəmbərimiz Cəbrail əleyhissalamdan aldığı şəkildə oxumağa çalışırdı. Bəli. Daha sonralar biz o orijinal oxunuşu qoruyub saxlamaq üçün bu gün təcvid qaydaları dediyimiz Bəli. qaydalarla sistemləşdırdıq. Üçüncü isə hüzünlü səslə oxumağı tövsiyə eləyir. Və sizin sözünüzə qüvvət olaraq demək istəyirəm ki, çox təəssüf, bu gün təkcə bizim ölkəmizdə deyil. Biz müsəlmanlar olaraq daha çox bu üçüncü nü aldıq. Bəli. Səslə insanların qəlbinə oxşamağa çalışırıq. Təfəkkür və qaydalar Bəli. biraz arxa planda qalır. Mahiyyətdən qalırıq. sanki bir uzaqlaşmış biraz uzaqlaşmış olur. oluruq. Biraz uzaqlaşmış oluruq. Halbuki mənaya varsaq biz oxuyarkən O məna o bizim ruhumuza da təsir göstərəcək və səs də istər istəməz bu səsə Bən də səyahət edəcək. Eee və burada oxuyan qarının üzərinə də böyük e, məsuliyyət düşür. Çünki auditoriyanı dinləndirməyi bacarmalıdır ki, auditoriya onu dinləsin. Bu məqamda Qurani-Kərimi dinləməyin vacib bir əməl olduğunu və Qurani Kərimi dinləmədikləri təqdirdə bunun günah sayıldığını da auditoriyaya çatdırmalıdır. Bəli. Çünki biz sizin verlişlərin birində qeyd etmişdik ki, Qurani Kərim oxunması ilə ibadət olunan bir əməldir. Hədis var bu barədə. E, buna görə hətta oxuyana bir savab yazıldığı Bəli. deyilir, amma dinləmə isə vacib bir hökmdür. Bəli. Yəni dinləmədiyimiz təqdirdə günah yazılmış olur. Və bütün bu məqamları nəzərə alaraq e, dinləmək vacibdir. Dinləmək vacibdir Vacib. və insanların bu mənada da diqqətli olmaları.